Salam dəyərli izləyicilər, sizləri yay ərzində keçirilən iSmith klinikasında endirimli spiralın qoyulması aksiyasına dəvət edirik. Aksiyamıza nələr daxildir? Ginekoloq müayinəsi, qadın cinsiyyət orqanlarının ultrasəs müayinəsi, spiralın qoyulması. Bütün bunlar 50 AZN təşkil edir. Onu da qeyd etmək lazımdır ki, bu qiymətə spiralın özü də daxildir. Real qiyməti 150 AZN təşkil edir. Sadəcə olaraq bütün yay dövrü ərzində iSmith klinikası sizin sağlamınızı düşünür və bu proseduraları 50 AZN-dən aksiya təşkil edir. Maraqlananlar, yaralanmaq istəyənlər buyurub klinikanın səhifəsindən qeydiyyatdan keçə bilərlər.